Realta Azərbaycan səhifəsinin izləyicilərini salamlayıram. Biz hal-hazırda Buzovna Vişnyovka ərazisindəyik, Albalı ərazisində. Gördüyünüz kimi bu həyət evi satılır. Yolu gördüyünüz kimi asfaltdır, təmiz, təzə çəkilib, asfaltdır, bu formada gedir. Əsas yol digər tərəfdədir. Bu Buzovnaya gedən yoldur. İndi sizə tam ətraflı evi çəkib sizə göstərəcəm. Daxili evə. Gördüyünüz kimi 4 sotun içində yerləşir ev. Evin özü 145 kvadratdır. 4 otaqdan ibarətdir. Gördüyünüz kimi bu formada. Burada da gördüyünüz ayaq yolusu var, su çəni var. Bu hissədə istəsəz digər ağaclar da əkə bilərsiniz. Keçək evin yan hissəsini göstərim sizə. Gördüyünüz kimi evin arxa tərəfində keçid var. Hər iki tərəfdən. Gördüyünüz kimi buradan da keçid var. Həyəti çox genişdir. İki maşın rahat daxil ola bilir. Keçək sizin evin daxili ilə tanış edeyim. Qeyd elədiyim kimi ev 4 otaqdan ibarətdir, 145 kvadratdır. Gördüyünüz kimi hol hissəsində gözəl bir belə güzgü var. Bu giriş qapısıdır. Girən kimi sağ tərəfdə mətbəxdir. Gördüyünüz kimi aksesuarları quraşdırılıb. Yeganə mətbəx mebeli quraşdırılmalıdır. Buradan terasa çıxış var. Gördüyünüz kimi qapısı var, pəncərəsi. Bu evin birinci otağıdır. Bura qonaq otağıdır. Gördüyünüz kimi çox geniş bir qonaq otağı var. TV stand də quraşdırılıb. Buradan birbaşa həyətə görüntüsü var. Bu evin ikinci otağı. Evin üçüncü otağı.